Mən 708 aylık Ərbistan'da olduğum müddət ərzində fermu adlanan və hərbi qulluqçuların saxlandığı inzibati binaya bir iki dəfə daxil olmuşam və orada saxlanan hərbi qulluqçuları görmüşəm. Onlar inzibati binada gözləri və qolları bağlı vəziyyətə saxlanırdı. Binadan giriş çıxışları qadağan edilmişdi. Onların başlarının üzərində maskalı hərbi qulluqçular dayanaraq nəzarət edirdilər. İnzibati binada çoxsaylı ad soyadlarını bilmədiyim hərbi qulluqçuların olmasını, orada onların saxlandıqlarını görmüşəm. Lakin onların düşmənlə əməkdaşlıq etmələrinə dair etiraf etmələri ilə bağlı izahatları tədqiqat və istintaq orqanının əməkdaşları alırdılar. Tədqiqat və istintaq orqanı kimdir? Xanlar Vəliyev, Şəbadi Mürənov, Elçin Əliyev. Saxlanılan şəxslərin ilkin baxış nəticəsində fiziki işkəncələr məruz qalmalar aşkar görünürdü. Bu səhnəni görüb, səhətimə pis təsir etdiyi üçün mən çalışdığım qədər həmin binaya getməməyə çalışmışam. Ey Azərbaycan xalqı, bu axırıncı cümləyə fikir verin. Deyir, bu səhnəni görüb, səhətimə pis təsir etdiyi üçün mən çalışdığım qədər həmin binaya getməməyə çalışmışam. Hər biriniz gözünüzü indi yumun. Təsəvvür edin ki, orada nələr var imiş ki, bu adam nələri görürmüş ki, onun səhətinə pis təsir edilmiş. Ona görə mən sizə deyirəm ki, bəzən o işkəncə verməyə məcbur edən adamlar var ha. Onları da mən şəxsən zərər çəkmiş kimi qəbul edirəm. Onlar da müəyyən hallarda zərər çəkmişdi. İnsan bu vəhşiliyi etməyə məcbur edilirsə özü də istəmədən, təbii ki, sənə maşı orada qatı cinayətkar alçaq yaramazcasına o həvəslə şeylər eləyibdir. Amma orada dostlar biləsiniz 18 yaşlı əskərləri məcbur eləyiblər ki, zorlasınlar zabitləri. Rəsmən soyunduq deyib zorlamanızdan. Zorlamasa sənə bu gözü salacaq. Camaatın gözü qabağında zorlatdırıblar əskərə və video çək gönderilər Mehriban Əliyevə. Və bu yerdə mən sizə mütləq dünən aldığım məlumatı çatdırmalıyam dostlar. Çünki o məlumatı mən tərtər 1767 qrupuna da bölüşdüm, soruşdum. Bugün xidmətdə olan bir zabit qardaşımız səsi ilə mənə atıb. Telefon nömrəsi bəllidir. Dedik ki, o məlum, mənim hələlik adımı deməyin, səsimi verməyin, məlumatı verin. Əgər nə vaxtsa təsdiqlənməsə, mən ifşə eləyərsə problem deyil, mən sizin qaydalı dedi bilirəm. Bugünə qədər əslən vətənlər bizə məlum olmayan, əlavə deməli, 3 işkəncə növündən bizə məlumat verdi. Hamız da mən üzr istəyirəm, bunu deməliyəm. Bula deməliyəm, çünki valideynlər ən azı övladlarının o vaxtı xidmətdə olan övladlarla bir bilsinlər ki, onlar niyə Rusiya qaçırlar, niyə Azərbaycandan qaçırlar, niyə evlənmirlər, nədir bunları hamı bilməlidir. Deməli, xidmətdə olan zabit qardaşımız deyir ki, bugün də xidmətdə olan bir gizir, ona danışır ki, həmin işkəncə vaxtında mühafizədə olub, mühafizədə və gözü ilə görübdür ki, cavan əskərləri çavuşlara yığırmışlar lüt. Cərgə ilə, çox-çox hamıda üzr istəyirəm, onların cinsiyyət orqanlarının başını zajqalkanı yandırıb mələdirmişlər. Rəsmən deyib bir-bir yaxınlaşırdılar, zajqalkanı yandırırdılar olan cinsiyyət orqanlarını. O ağrıdan deyib uşaqlar elə günə düşürdülər ki, mən deyib özüm pis eləyirdim. Bu, Ramin Ələskərov bu cümləsi deyəndəm, o yadıma düşdü. Çavuş bugünkü xidmət edir zabitə deyir ki, mən o şeylərin səsindən narahat oldum, ürəyim xarab olurdu mənim. Və bizim əskərlərin bir çoxunun dostlar cinsiyyət orqanını yandırıblar. İkinci, deməli, orada belə bir hadisə olub. Sənan Maşiyev gətirir bir 18 yaşlı cavan uşaq əskəri. Yəni, mən bu zəlağa deyirəm, valideynlər, baxın, övladlarınızı izləyin. Mütlə soyundurun, baxın onlara. Yazıq uşaqlar. Deməli, deyə gətirdi, qoydu bir zabitin üzrünə ki, sən deməlisən ki, bu mənə aparıb satı verməyini. Deyir, o dedi ki, yaxşı, belə bir şey olmuyor. Deyir, 18 yaş uşağı yıxdı yerə lüt. Ütünü deyə qoydu onun belinə, soğusundan ütünü belə bərkitdi onun belinə və taxtı toqa. Deyir, ütü qızdıqca uşaqdan mələrti başladı. Çığır bağı yalvardı.
Saçım olmuyor böyle şey olmuyor. Değil şey de sana maşır dedi ki deyastan. Değil birazdan uşağı çığırdı çığırdı ses kesildi. Görünür ağır şoku deyilir ne deyirler. Şok bağlıktır. Zabit deyir gizir mene deyir ki sonra deyir kestip sağıydan şey skotu. Şey böyle kaldı, bütün böyle kaldıranda uşağın belinin bütün eti ütünle beraber kalktı göğe deyim mənim ürəyim bulandı özümü saxlaya bilmədim. Deyir çömeldim yere kustum üzü istimamınızda. O uşaq deyip bilmədim sonra öldü kaldı haberimiz olmadı. Üçüncü bir deməli işkence növbe olub orada. Deməli geri gətlədi birini çarmıxa çəkdi. Yerdə deyir çarmıxa çəkdilər. Ayaqlarını, əllərini belə açdılar. Gətirdilər deyir xüsusən dəmir nəyəcək belə belə suxuşdu yerə vıxladılar. Adam əlləri bir açıq qaldı, ayaqları uzana qaldı. Dört elə paça açıbat elədilər. Gətdilər kömrü qızı qıpqırmızı peşdə deyə qız atdılar. Qıpqırmızı kömrü gətdilər qoyulam oğuzun içinə, dizinə, ayaqlarına, göbəyinə, cinsiyyət orqanın üstünə. O deyir, o, mən uşaq danışıb zabitə ki, mən o şeyi görəndə az qalı huşum gedə. O da deyir, təhmin yox. Əskirlər hamısı özüm hiss edir ki, bu nədən, nə baş verir burada, niyə belə eləyirlər bunlar? Mən istəyirəm Azərbaycan xalqı bilsin. Bu şeyləri gizlətmək olmaz. O zabit mənə bir şey dedi. Dedi, Qurban müəllim, mən dedi, bu çavuşu burada dindirmişəm. O elə şeylə danışır ki, mən baxdım ki, sizin deyir, efirə çıxan zərər çəkmişlər, onlara verilən zülümün 2-3 faizini danışırlar. Əksəriyyətini danışmaqdan çəkinirlər. Ya qorxurlar, ya utanırlar, ya da o şeyləri yadlarına salmasınlar deyə danışmaqlar, əziyyət çəkinirlər. Mən buradan Qasım Məhmədova müraciət edirəm. Ad-bad siyahı ilə bu adamlar isə bu şeylər deməyəcəklər. Soyunub özlərini isə göstərməyəcəklər. Sizdə siyahlar var. O sorğu-sualı kimlə cəlb edilib? Bütün əskər və zabitlərimizin bədəninə baxış keçirilməlidir. Və mən buradan zərər çəkmişlərə müraciət edirəm. Qardaşlar, bura utanmaq yeri deyil. Da utanmalı bir şey de yoxdur. Sizdən xahiş edirəm. Müraciət edin Qasım Məmmədova. Başınıza gələnləri danışın. Efirlərə ehtiyac yoxdur. Amma gedin, ifadə verin. Gedin, maniyədən keçin. Bu yaramaz alça adamları, bu cinayətkərləri gizlətmək olmaz. Onlar bir-bir tapılıb hamısı cəzalandırılmalıdır. Onlar ömürlük həbs olunmalıdırlar. Onların insan cəmiyyətində yaşama haqları yoxdur. Onlar vəhşiləşmiş. İnsanı duyğulardan məhrum. Quran-ı Kərimdə deyildiyi kimi, gözləri olub görməyən, ağırları olub dərk etməyən heyvana bənzər məxluqlardır. Onlar bu cəmiyyətdən təcrid olunmalıdır. Sizlərin ifadəsi olmadan, sizlərin şahidi olmadan bu şeyləri eləmək mümkün olmayacaq. Lütfən, lütfən və yenə də lütfən sizdən xahiş edirəm mən. Qasım Məmmədova müraciət edin. Valideynlər, övladlarınızla danışın. Onlara psixoloji dəstək verin. Onlar tək qoymayın bu döyüşdə. Uşaqlarınızın evlənməməsinin səbəbləri onların cinsiyyət orqanları ilə bağlı Azərbaycan ordusunun indiki rəhbərliyinin törətdiyi cinayətlərdir. İstəyirəm, hamı bilsin. Allah lənət eləsin bu yaramaz alçaqlara.